Deyirlər yeni ili necə keçirərsən, ili də o cür başa vurarsan. Bizim bu şou əhli 2017-nin dalaşqan xoruzuna necə xoş gəldin demişdisə, bütün il boyu hadisələrlə bol oldu. Dalaşqan xoruz şou əhlinin ən çox dalaşıb söz savaşına çıxdığı illərdən biri idi desək, yalan olmaz. Xəzər Magazin komandası ilin sonuncu günü yekun efirində illik magazin hesabatı hazırladı. Başlayaq xoruz ilinin ilk aylarından. Komandamız il ərzində ən çox hayküyə, söz-söhbətə səbəb olan magazin hadisələrini yığıb-yığışdırıb, onluq yaratdı. Toqquşmalı, çaxnaşmalı ilin qalmaqalları sırasında 10-cu yer Səidə ilə Elnarənin payına düşür. Bu iki məşhurun illərdir ki, bitib tükənməyən intriqası bu ildə davam elədi. Elnarə Səidəni tanımıram deyir. Ay Allah. Neçə oldu keçdi də, önüsünə neç düşür? Tanıyırsa tanımırsa onu mənə deyir. Onun əlindən tutub səhnəyə mən çıxartmışam, onu məncə tanımayabilirim. Xanımlardan birinin dediyi, o birinin boğazından keçmədi ki, keçmədi. Deyən söz mənə toxunanda, mən gərək o sözü deməliyəm ki, o uca sakitləşsin, məndən baxşı əlcəksin. Köhnə sandıqlar açıldı, pambıqlar töküldü. Qızlar baxma, işləyirlər, öndədilər və ona görə də ki, o da qızdı da, arada iftihdəlisidir ki, onlar niyə bilirlər, mən neyə bilirlər. Elnarə ilə Səidənin əsəbi soyumamış, Günay İbrahimli bir kəlməsi ilə yatmışları oyatdı. Özümə rəqib görmürəm, doğrudan həqiq, hal-hazırda yox. İbrahimlinin özünü rəqibsiz saymağı həmkarlarını qış yuxusundan oyadıb real həyata qaytardı. Allah can sağlığı versin. Bizim dünyasını dəyişmiş elə sənətkarlar, bəs ona gərək. Onlar nə ad qoyaydı özlərinə? Fidan Xuraman Qasımova bacıları ilə səhnəni bölüşmüşəm, Samir Cəfərovla xalq artisti ilə bir səhnəni bölüşmüşəm uşaq yaşlarımdan. Mən belə deyə bilmirəm ki, mənim rəqibim yoxdur. Əslində o maraqlı fikirdir, deyir, özün-özünü tərifləməsən, heç birini səni tərifləməz, amma yəni hamı hər şeyi çox gözəl görür. Hər bir insanın rəqibi var, oxuyanların da rəqibi var. Heç bir insan deyilməz ki, mənim rəqibim yoxdur. Yox, mənim rəqibim yoxdur. Belə deyək də, quru-quru özündən belə dinən mən ulduzam, gərək onu deyib təsdiq eləyəsən. Şou əhlinin birləşib Günaya qarşı savaş açdığı qalmaqal 9-cu pillədə qərarlaşır. Müğənnilər İbrahimlini top tüfəngə tutdular. Meyxanaçılar İntiqam və Ehtiram qardaşları isə heç bir meyxana deyənə qulaq asmıram, fikrim də yoxdur, sadəcə onları meydanda gözləyir. Söz xiridarlarının mənəm-mənəmliyi meyxana aləmini o ki var silkələdi. O duyu elə İntiqamdan Ehtirama uğurlar arzu edirəm. İnşallah istəsələr, mən də bir dostları kimi nəzarət edə bilərəm ki, kim güclüdür, kim yavaşdır. Valla bu meyxananın öncə boks elədi, öz güləş elədi, bu söz güləşdirmək lazımdır. Burada qol güləşdirmək, bu adam yıxmaq deyir bu. Biraz da onun da sözündə həqiqət var, hər şeyi meydanda göstərmək lazımdır. Meyxanaçıların söz davası ilin yekununda 8-ci pilləyə gəlib çıxdı. Bizim bu şou əhli arasında adı ən çox qalmaqallarda hallananlardan biri də müğənni yox, stilist Anar Ağakişiyev oldu. Anarın ilk toqquşluğu məşhur, elə onun öz həmkarı oldu. Mənə prime time-dan zəng vurdular, söylədilər ki, biz sən Nəsliyan xanımı bəzədiyivi Facebook səhifəmizdə yerləşdirdik və altından şərh gəldi ki, Nəsliyan xanım bəyənməyib, silib. Üstəlik narazıçılığın sonu isə göz yaşları ilə bitib. Ax, qara ləkə götürmür. Utanmayan utanmayan deyirlər ki, güyəmiş ağladı, sildi və yaxud da ayıbdır. Türk aktrisası Neslihan Atagülün Bakı səfəri bu iki stilistin arasında uçurumlar yaratdı. Nə məni, nə də ki, işimi müzakirə etmə, çünki onu etmək sənə düşməz, haddin üçün deyil, yəni ki, həm yaş baxımının, həm staj baxımının. Ağakişiyev həmkarına qarşı olan hissini kamera önündə püskürsə də, qarşı tərəf sükutunu sona qədər pozmadı. Türk ulduzunun gəlişi ilə başlayan makiyaj qalmaqalı onluğumuzun 7-cisidir.
Şov əhli bu il iki qrupa bölündü. Əməkdar artistlər birlik olub, bayağı sandıqları ifaçıları yıxıb sürüdülər. Savadsız, intellekti olmayan, arxasında bir kökü olmayan bir hadisələr baş verir. Adına mahnı deyirlər, adına bəstəkarlıq deyirlər, aranjman deyirlər, ifaçılıq deyirlər. Elə bir böyürür, qəribə səslər, elə müğənniləri daha çox toy aparırlar. Çox qəribədir. Dərs keçən məşhurların iynəli sözlərinə cavab da özünü çox gecikdirmədi. Belədirsə, pis isə, sıradanıqsa, zövqsüzüksə, bacarmırıqsa, niyə kalendar toyları biz oxuyuruq? Bizi dinləyən tamaşaçının ağlı yoxdur. Niyə hörmətsizlik edirlər? Niyə insanları bu qədər təhqir edirlər? Elə insanları bilirəm ki, bilə-bilə ki, hətta bilir mahnıları tanıyır, yalandan deyir tanımır. Özünə göstərir, görək ümumiyyətlə tanımır. Janr qalmaqalı il ərzində ən çox yazılıb pozulan toqquşmalardan birinə çevrilməyi bacardı. Qruplaşmalara səbəb olan bu qalmaqal hesabatımızın 6-cısına çevrildi. Faiq Ağayev əməkdar artist həmkarları ilə o mövzuda eyni cəbhədə olsa da, söhbət birincilikdən düşəndə Röya ilə burun-buruna gəldi. Mən də ki, nə qədər ki, bugünə qədər hörməti qoruyub saxlamışam, qoruyub saxlayacağım, amma çox qaşıma. Konsertlərdən real qazanc və tamaşaçı toplayan nömrə bir müğənni kimdir mövzusu Ağayevlə Röyanın isti münasibətlərini buza çevirdi. Amma çox qaşıma, qaşıma. Əməkdar artistlə xalq artistinin qarşı durması hətta özünə üçüncü məşhuru da cəlb eləməyi bacardı. Reallıqdan danışaq, Röya neçə gün rekord sayda konsertlər verib. Qalmaqala qarışan Abbas Bağırov Röyaya dəstək olub, xalq artistini qarşısına aldı. Boş-boş danışıqlara fikir vermə, konsertlərini də ver, fonoqramlar qoy öz üçün danışın. Cənab Qızılşlyager isə hər iki həmkarına Ağayev sayağı, çox mənalı cavab verərək mövzunu böyük-kiçik söhbətinə gətirib çıxartdı. İnsan gərək hörməti saxlasın. Həm özünə qarşı, həm özündən kiçiyə qarşı, həm özündən böyüyə qarşı. Bunu eləyən insan heç vaxtı məzəmmət hədəfi olmayacaq. Röya Ayxan, Abbas Bağırov və Faiq Ağayev toqquşması ən çox müzakirə olunan qalmaqallardan biri kimi İlin Maqazin yekununda ilk beşliyi açıq elan edir. İlin ən çox yazılıb pozulan toqquşmalarından birinin əsas qəhrəmanları isə əməkdar artist Röya ilə onun Türkiyədə yaşayan həmkarı İradə İbrahimova arasında yaşandı. İradənin Röyaya ünvanladığı "Sən Türkiyənin starı ola bilməzsən" sözləri iki məşhuru düşmənə çevirdi. Yenə də keçirəm, iki uşağı var, desəm gəlib-gəlib sürüb ev, ailəsi aparacaq evinə. Röya həmkarının sözlərinə elə qarşılıq verdi ki, media həftələrlə bu qalmaqaldan yazdı. Keçsin otursunlar evlərində, mən onu itirdiyimi itirmişəm. Deyir, İstanbulun yağışdan nə qorxusu, amma sizin qorxu var. Birimiz ərdəsiz, birimiz də bilinmir hardasız. Röyanın bu sözləri Türkiyədə yaşayan İradənin ailə üzvlərinə qədər gedib çıxdı. İradə yanlış heç bir şey deməyibdi. İbrahimovanın stilist bacısı Nigar Röyanı qarşısına alıb, İradənin arxasında dayandı. İradənin qorxacaq, İradənin çəkinəcək, heç bir şey yoxdur. İradə üçün kim nədən danışa bilər ki? Ailəyə qədər gedib çıxan bu söz savaşı yaratdığı hayküyə görə 4-cü pillədə qərarlaşdı. 2017 tək çalıb oxuyanların yox, sazlı sözlü aşıqları da toqquşdurmağı bacardı. Aşıq əlinin oxuduğu meydan yaşlı sənətkarlardan tutmuş cavan aşıqlara qədər hər kəsi ona qarşı çevirdi. Hələ bir dənə beynəlxalq səviyyə tədbirlərdə olur. İç xanım aşıqdır. UNESCO-nun səhnəsində çıxış edən İç xanım aşıqdır. İç və axırıncı. Hələ ki yoxdur. Xəzər maqazində yaranan bu mövzu həftələrlə müzakirə olundu. Hətta toqquşan aşıqları barışdırmağa cəhd edənlər tapılsa da, tərəflərin ulduzu barışmadı ki, barışmadı. 100 dənə əli gəlsin, 100 dənə vəli getsin. Mərifət öyrənsinlər, qanacağı öyrənsinlər. Qızılı uçsa da qara torpaqlar yenə qiymətini özündə saxlar. Bununla bu səfər başqa bir söhbətim eləyəm. İç üzləri açan bu toqquşma ilin ən çox müzakirə olunan qalmaqalları siyahısında 3-cü yerə qədər gəlib çıxmağı bacardı. Dalaşqan Xoruz ilinin son maqazin gündəmini zəbt edən kim oldu sualını versək, yəqin ki 10 nəfərdən 9-u reper Anar Nağılbazın adını çəkər. İynə olub itən Anar
ilin sonu elə bir hadisə ilə gündəmə gəldi ki, gəlməsəydi, ondan yaxşı olardı. Nağılbazın qalmaqalı şou əhli ilə yox, eks həyat yoldaşı və onun ailəsi ilə yaşandı. Mənə telefonla ad boy verdi ki, mənə bir də yığma, mən küçələrdə qalıram. Mənə də o maraqlı gəldi ki, yəni bu küçələrdə qalırsa, bunun evi yoxdursa, bu hara gəlin gətirir ya evlənir, durub çıxıb danışır, öz uşaqlarına yiyə dursun, sonra geçsin, harada nə ailə qurur, nə yiyir, özü bilər. Nağılbazın ikinci dəfə ailə quracağı açıqlaması ev sirlərini üzə çıxartdı. Sən uşağın başını xərəb edə bilmişsən. Bəlkə sən elədiklərini sən uşağa danışasan. Bəlkə sən hərəkətlərini sən danışasan uşağa. Bu da onun ikinci sifəti. Bəlkə onları bir sifəti. Bəlkə onları böyüyəndə biləndə sənin nifrətdən böyüyəcək. Onlar biləndə. Elə eləmə ki, elə eləmə ki, mən hər şeyi açıb tökdüm ortalığa. Sən özümə bilirəm, sən ucuz adamsan, ucuz reklama qaçansan, sən üçün reklam elədim də, qəşəng reklam oldu, düzdür? Video yəni, paylaşmalı değil. Çatdım da, yəni. Nağılbaz da ailə sirlərini ört-bastır eləmək əvəzinə, həyat yoldaşı ilə olan şəxsi mesajlaşmasını ellə bir elədi. Mən uşaqlara görə qabaqdakini yerlə yeksan eləməyə hazırım. Braziliya serialına çevrilən bu qalmaqala ailələr və hətta günahsız körpələr də qoşuldu. Özünü yığışdırsın, ana. Orada kimar olacaq. Mən bacımı gətirib bu oda atıbsa, mən şəxsən bir Azərbaycanlı qadını kimi mən götürmürəm. Çünki mənim bacımı ağ gəlirlikdə sən aparırsan, küçəyə iki uşağını atırsan, heç kim götürməz. Rüsvayçılığın təməlini özü qoyan Nağılbaz axırda xəstəxanalıq oldu. Və onlar çox ağır vəziyyətdə xəstəxanaya yerləşdirildi, gətirdik, xəstəxanaya yerləşdirdik. İlkin analizlər, yoxlamalar göstərdi ki, bu təskin stresdən qan təzyiqi sürətlə aşağı düşüb. O qədər aşağı idi ki, ürək döyüncüsü bilmirdi. Həkimlər qorxurdular ki, bu dəqiqə keçməyəcək. Dilinin bəlasına düşən Anar, ailəsi ilə yaşadığı bu qalmaqala görə siyahımızın ikinci pilləsinə layiq görülür. Bu il dostluqdan düşmənçiliyə, düşmənçilikdən də dostluğa qədər gedib çıxan çox məşhur oldu. Amma onlardan heç biri Röya və Nigar Cəmal qalmaqalına çata bilmədi. Mən o birisindən ötürü necə ölürdüm, hara getsəm onu daşıyırdım mən. Altın kələbək mükafatlandırma gecəsində başlayan haqq hesab Bakıda alovlandıqca alovlandı. Anar əlini atıb məni çağırana qədər bu qışqırır ki, bunu niyə çağır, bunu bunu sənsəni. Röya ilə Nigar söhbətində olan üçüncü şəxs Cəmalı yıxıb sürüyüb, əməkdar artisti müdafiə edəndə isə yer yerindən oynadı. Röya güclüydü, Röyanın fanatları və s. və ilaxı danmıramdım. Sonuna qədər bir balaca Nigara dəstək oldum ki, fərq çox olmasın. Başa düşdüzdə nədən demək gedir söhbət, amma nə yazıq ki, yıxılanı vurmaq lazımdır, vurmaq lazımdır, qaldırmaq lazım deyil. Nigar bütün oxları stilist Ağa Kişiyevə tərəf yönəltdi. Bunu özü eşidi, yəqin ki, kimsə dedi də nəsə dedi. Nigarın sözləri isə Anarı necə yandırıb tökdüsə, məşhur ortalığa dəlil sübutlar tökməyə başladı. Nigarla oteldə qalırdıq, Röya xanım öz evində qalırdı orada. Məsafələr var idi. Bizə söylənildi ki, 7 tamam olmalısınız aşağıda. Mənim qurduğum cədvəllə Nigar gəlməliydi saat 2-də, 3-ün yarısı. 5-ə qədər onu bitirəcəydim. Sonra, məsəl üçün, gedib Röya xanım edib. Sonuçta mən də bir tanınmış simayım, mən də hazırlaşmalıyam. Özüm hazırladım. Nigar xanım gəldi saat 6:05 və bilirdi ki, yəni ki, mən onu yarımçıq başdan sovda eləyən deyiləm. Mükafatla başlayan qalmaqalın sonunda dostlar düşmənə çevrildi, maskalar cırıldı. Gizli qalan mesajlaşmalar bu cür el aləmə göstərildi. O söylür ki, saat 2-də gəlməli idi, amma gəlib 6:05. Üçə qalmış, südü. Bütün mesajları durur, bütün hamısını da çıxardıb biruzə verə bilərəm. Bu il hələ heç bir qalmaqalda bu qədər iynə vurulmamışdı. Bu qədər şəxsi mesajlar ortalığa tökülməmişdi.
əməkdar artistlə Eurovision qalibimizin toqquşduğu, stilist Anarın qarışdığı bu qalmaqal 2017-ci ilin ən çox müzakirə olunan qalmaqalları siyasının liderinə çevrildi.